Mən deyirdim ki, bu müharibənin gedişatında istisna etmirəm ki, yəni NATO Amerika başda olmaqla elə Türkiyədə, yəni NATO'nun üzvü olan Türkiyədə bu savaşa qatıla bilər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədri müavini İsa Sadıqov deyib. İsa Sadıqov hazırki situasiyada Qaradənizdə olan portların blokadada olduğu üçün NATO üzvü Türkiyənin, dolayısıyla ilə NATO'nun Rusiyaya qarşı hərbi əməliyyatlar təşkil edəcəyini bildirib. Qeyd olunan toqquşma Qaradənizdə qaçılmazdır deyə İsa Sadıqov əlavə edib. Və qatılacaq da, artıq demək olar ki, onlar bu savaşdadır. Qaradənizdə nələr baş verir? Rusiya o portları blokadaya salıbdır. İmkan vermir ki, Ukrayna məhsullarını, kənd təsərrüfat məhsullarını, xüsusən də 25 milyon ton buğdanı çıxartsın. Əsas da o eksport etdiyi ölkələr Afrika, bir də Asiya ölkələridir. O Afrika ölkələrindən biri də Misirdir, 100 milyonluq əhali. Bu o deməkdir ki, 500 milyondan 800 milyona qədər əhali dünyada aclıqla üz-üzə qalar. Artıq bu problemlər yaşanır. Guterres səfəri zamanı Putindən çalışdı bu məsələni müzakirə etsin, həll etsin. Putin razılıq vermədi. Açıq şəkildə dünyaya qarşı terror məşğul edib. Nəyin bahası olur olsun, bu Putin istəyir ki, Ukraynaya belə baskılar olsun. Ukrayna... O çox maraqlıdır ki, Rusiyanın nefti qazı Ukrayna ərazisindən keçir, amma onlar imkan verirlər onu saxlayır. Ona da indi aydınlıq gətirərik. İndi isə İngiltərə danışıqlar aparır müttəfiqləri ilə, NATO üzvləri ilə və istisna etmək olmaz ki, o əməliyyatlarda o eksport olunan ölkələr də burada iştirak etsin. Hansı əməliyyatlardan söhbət gedirəsə vətənim? Qaradənizdə elə Türkiyənin də iştirakı ilə o portlar üçün var, onlar üçün bugün blokadadır, imkan verilmir üçün o buğda məhsullar oradan çıxarılsın, onların aradan qaldırmaq. Və bu deməkdir ki, Qaradənizdə tezliklə o toqquşma qaçılmazdı. Tezliklə orada o Rus gəmilərini rədd edib çıxardıb, oradan imkan şərait yaradacaqlar ki, Ukrayna o məhsulları çıxartsın və o aclığı aradan qaldırsınlar. Bu savaşdan sonra elə də o problemlər yaşanacaq, amma yenə də. O ki, qaldı indi, bax, burada nə vaxt bu baş verəcək, əminəm ki, bu uzanası deyil və yaxın günlərdə bu məsələlər həllini tapmalıdır.